Ay adı güzel Fatıma Gülü Hazreti Bibi Ya Rahim Eta. Ölemayı İslam, fıkıhayı İslam, selamet olmaları, müvaffak olmaları, hatırına salavat zikir edeyim. Ve ne kadar İmam Hüseyin Ağa'nın təbliğatçıları, mübelliğleri, İmam Hüseyin Ağa'nın məktəbin diri saxlayanlar, İmam Hüseyin Ağa'nın hedefini koruyup saxlayanlar, əziyyət çəkənlər, təbliğ eləyənlər, dünyasını dəyişənlərin, ruhlarının şad olması xatirinə, qalanların səlamət və müvəffəq olması xatirinə salavat zikr eləyək. Allahumma salli ala Muhammed. İnşallah artıq bəhsimiz məhdəviyyət mövzusunun üləmalar ki, qeybət dövründə onların fəaliyyəti olar, bəhsimiz də üləmalar haqqındadır. Üləmalar, yəni alimlərin cəmi deməkdir, Sədrül İslamdan indiyə qədər misli görünməyən xidmətlər göstəriblər İslam ayininə, İslam qanunlarının təbliğatına, İslam şəriətinin təbliğ və tətbiq olunmasına misli görünməyən xidmətlər ediblər. Əgər alimlər olmasaydı, imamət məktəbi aradan gedərdi. Yəni, Allah Subhanahu və Teala sonuncu imamımız Hüccət əleyhissalatu vesselamın ki vəsiyyətnaməsində ki Hüccət əleyhissalamdan soruşulur ki səndən sonra kimə iqtida eləyək? Sən ki uzun müddətli qeybət dövründəsən biz şər'i məsələlərimizi kimdən soruşaq? Kimə müraciət eləyək? İmam buyurur ki o alimlər ki bizim rəvayətlərimizi sizə çatdırarlar və bizim rəvayətlərimizi hamından yaxşı başa düşərlər. Onlar sizin üzərinizdə hüccətdir, bizim hüccətimizdir. Biz də onların üzərində Allahın hüccətiyik. Yəni İmam Zaman ağanın göstərişi ilə imamət məktəbinin qurulması həvalə olundu alimlərə və alimlər də Şeyx Səduq, Şeyx Tusi, Şeyx Küleyni, Şeyx Mufid, Seyyid Murtaza, Seyyid Rəzi qardaşları və günümüzə qədər üləma silsiləsi Əhl-i Beyt məktəbi, Həzrət Peyğəmbərin dini, Allaha ubudiyyətin, bəndəçiliyin, xüsusiyyətlərin canları və qanları bahasına təbliğ eləyiblər. Allah o alimlərin haqqında Quranda buyurur ki, Əlləzinə yubəlliğunə risalatillahi və yaxşavnəhu. Onlar ki, Allahın risalətini, Allahın əmirlərini təbliğ edirlər, çatdırırlar, özləri də Allahdan qorxan surətdə. Qorxurlar Allahdan alimlər. Və la yaxşavnəhu illallah. Və Allahdan başqa da heç kəsdən qorxmazlar. Allahdan başqa qorxduqları varlıq Allahdır. Allahdan başqa heç kəsdən qorxmazlar.
Ve Allah alimleri diğer bir Kur'an-ı Kerim'deki ayesinde tarif edir. İnnemâ yakhşallâhe min ibâdihil ulemâ. Allah'tan Allah'ın alim bendeleri korkarlar. Ve Allah'tan başka onlar hiç kesten korkmazlar. Sanki Allah tebareke ve teala Allah'tan başka hiç kesten korkmazlar sözü ile ümmete, Müslümanlara, beşeriyete öyledir ki Allah'tan başkasından korkan alim değil. Allah'tan başkasından korkan ne kadar kitap okusa, ne kadar tehsil yesi olsa ama alim değil, Allah diyen alimlerden değil. اِنَّمَا يَخْشَ اللّٰهَ مِنْ عِبَادِهِ الْعُلَمَا. Yalnız ve yalnız Allah'tan Allah'ın alim bendeleri korkarlar. Şimdi hemen alim bendelerine cüzvi de olsa söhbetin mağzına uygun onlardan misallar getiririk. Allame-i Hilli rahmetullahi aleyh Selcukiler vaktinde Sultan Melik Şah Bağdad'ı fethediyor ve emrediyor ki Müslümanlar arasında ihtilafa son verilmelidir. Bir tane mezhep bütün Müslümanların mezhebi olmalıdır. Çağırır ulema-i İslami ki ne kadar vardı adlı sanlı alimleri. Deyir, din görüm İslam dininde neçə dənə məzhəb var? Deyirlər, 4 dənə məzhəb var. Hənəfi məzhəb, Maliki məzhəb, Şafii məzhəb, Hənbəli məzhəb. Deyir, da bundan başqa məzhəb yoxdur. Deyirlər, şah sağ olsun. Bir dənə də məzhəb var. Məzhəb deyil, ha, özlərini məzhəb adlandırırlar. Mürtəddilər, dinsizdilər. Ki Cəfəri məzhəb deyərlər bunlara. Deyir, onların da alimlerini çağırın. Ses çekilir, car çekilir, sorak yayılır. Cəfəri ulemaları Bağdatda, Nəcəf şəhərində Əllamə Hillini rəhbər təyin edirlər öz aralarında ki, bizi sən təmsil eləyərsən Şahın sarayında. Ölkənin dört tərəfindən alimler cəm olurlar. Vakti ki Allame Hilli Şahın sarayına daxil olur, sarıqlarını vurur koltuğuna. Sarıqlarını alır, getirir koltuğunda, daxil olur saraya, eyleşir Sultan Melik Şahın yanında. Deyirlər, senin ədəbin olsun, erkanın olsun, Şahın yanına daxil olmuşsan, sarıqların da koltuğunda, Şaha deyirlər, gördün ki ya, bunlar mürtet dinsiz bir məzhəbdilər. Öz əxlaqlarını indicə heç dindirməmiş nümayiş elədilər. Şah deyir ki, bu nə işdir? Deyir, icazə versən şərh eləyərəm. Deyir, buyur. Deyir, Peyğəmbər əleyhissalamın vaxtında ki, Həzrət Peyğəmbərin çalıqlarını hənəfi məzhəblər uğurlamışdı. Mən gördüm, burada hənəfi alimləri vardı. Əbu Hənifə Peyğəmbərimizin çalıqlarını uğurlamışdı. Mən gördüm burada hənəfilər vardı, qorxdum mənim də çarıqlarımı uğurlayalar, çünki mənim bu çarıqımdan siva bir çarıqım yoxdur. Hənəfi alimləri ayağa qalxırlar, deyirlər, ar olsun sənə ey yalancı, heç Həzrət Peyğəmbərin vaxtında Əbu Hənifə var idi ki, ya, onun çarıqlarını da uğurlasınlar. Deyir, üzr istirəm sizdən, üzr istirəm sizdən, Əllamə Hilli deyir, mən səhv eləmişəm. Maliki, İmam Malik idi ki, sizin imamınız İmam Malik idi ki, Hz. Peygamberin çalıqlarına uğramışdı. Maliki alimleri kalktılar ayağa, dediler, utanmırsan, Maliki ki, Ebu Hanife'den sonra gelibdi. 200 il, 300 il Hz. Peygamberle 2-3 əsr arası vardı, zaman mesafesi vardı. Deyir, qocalmışam, zənnim məni aldadır. Şafiiler olubdur. Şafiiler de eyni etirazı edirlər.
bir səhv eləmişəm, hamından üzr istəyirəm, həmbəli olubdu, Əhməd ibn Həmbəl olubdu. Əhməd ibn Həmbəl deyən kimi həmbəli məzhəblərin bütün alimləri şahdan utanmasaydılar, döyərdilər onu ki, sən bu qədər yalan deyirsən, bu qədər təhrif edirsən, bu qədər zənnün səni aldadır, deyir, şah sağ olsun, icazə ver, indi öz fikrimi deyim. Deyir, buyur. Deyir, sən özün gördün ki, bunlar təsdiq elədilər Həzrət Peyğəmbərin vaxtında nə Əbu Hənifə olmayıbdı, nə Şafii, nə Maliki, nə Həmbəli, amma Əli ibn Əbi Talib olubdu. Allahumma salli ala Muhammedin. Biz Əlevilərik. Biz Əliçilərik. Və o vaxtdan şah əmr edir ki, bir dənə məzhəb olmalıdır. O da Cəfəri məzhəb. Və ona görə də Sultan Məlik Şah suiqəst nəticəsində öldürülür öz sarayında. Bu, İslam alimlərinin, Şiə alimlərinin, Əhl-i Beyt alimlərinin 3-5 kəlmə sözünün, söhbətinin bərəkətidir ki, şahı hidayət edir. İkinci bir misal. Bir gün Şah Abbas Səfəvi Mirdamadın dərs dediyi mədrəsəyə gəlir, hovzaya gəlir. Baxır, görür ki, Mirdamad və 3-5 nəfər də tələbəsi. Şah zəkalı olur. Şah Abbas tarixdə vardı ki, olduqca zəkalı, hazırca, məntiqli bir adam olubdu. İstəyir ki, Mirdamadı dilə getirsin ki, niyə burada tələbə azdı? Deyir, ola bilər ki, sənin dərs dediyin hücrə çox genişdir, boş yerlər çoxdur. 3-4 nəfər adam hücrəni doldura bilməz, otağı doldura bilməz. Mirdamad deyir ki, şah sağ olsun, mən bilirəm sən nə soruşursan. İcazə verginəm bunun cavabını sabahları bazarda deyərəm sənə. Sabahları bazarda ol, mən bunun cavabını bazarda deyərəm sənə. Şah da bilir ki, bu Mirdamaddır, burada bir məntiq var. Təğyir-i libas olur. Şah libasının ən iftixarlısını geyir, gəlir bazara, deyir, şah sağ olsun, bir dənə xahişim var səndən. Deyir, xahiş nədir, əmr elə. Deyir, mən sənin atıva minim, sən atın üzəngisindən tut, bir dənə bazarı dövr eləcənə. Şah xəcalət çəkir. Amma söz veribdi. Utana utana Mirdamad şahın atına səvar olub, atın üzəngisindən tutub bazarı devrələtdirir. Amma çox xəcalət çəkir. Deyir, an şah sağ olsun. Sabah gələrsən, o sualın cavabını deyərəm sənə. Sabahsı gün şah Mirdamadın hovzasına daxil olanda gör ki, adam əlindən tərpənmək olmur burada. Mirdamad deyir ki, şah sağ olsun, əyləş, dərsim çoxdur, vaxt tapıb gəlib sənə cavab deyərəm. Uşaqları siyahıya alıram. Şah bir neçə saat gözləyəndən sonra Mirdamad gəlir, deyir, şah sağ olsun. O yerdə ki, alimə padişah hörmət eləyər, padişah alimin atının üzəngisindən tutar, onu bazarda gezdirər, hamı alim olmaq istəyər. Deyər, elm gör nə böyük məntiqdir. Gör nə böyük hörmətdir, izzətdir ki, şah belə Şah Abbas kimi bir padişah Mirdamadı öz atını səvar eləyib, onun üzəngisindən tutub gəzdirir bazarı. Ona görə də elm oxutdurmaq istəyən, balalarını alim görmək istəyən çoxaldı ölkədə. Mən onları siyahıya alıram. Da alimi təhqir eləməzlər, alimə toxin eləməzlər. İslam düşmənləri, İslam qanunlarına xilaf olanlar, İslam qanunlarını sevməyənlər eləyə bilmirlər birbaşa Allahı toxin eləsünlər. Eləyə bilmirlər birbaşa Allahı inkar eləsünlər. Allah dinin təbliğ eləyənlərə toxin eləyənlər, Allah dinin təbliğ eləyənlərə təhqir eləyənlər, böhtanlar atarlar, əziyyətlər eləyənlər və bununla da öz Allahsız olmaqlarına bir daha İspat eləyənlər, sübuta yetirənlər. Böyük alimlərindən, İslamın böyük iftixarından olubdu
Şehid-i Sani aleyhirrahme. Dört tane mezhebin dördünden de alim olubdu. Hele Cəfəri mezhebinden siva ki, Hənəfi mezhebi, Maliki mezhebi, Şafii, Hənbəli dördünden de alim olubdu, dördünden de fetva verir. Her kim Hənəfi mezhebdirsə, ona sual eləyir. Herkes Şafii mezhebdirsə, ona sual eləyir. Kim hansı mezhebə mənsubdursa, o mezhebə dair fetva verirdi. Bu cür bir alim idi. Ama İslam düşmənləri onu neynədilər? Osmanlılar vaxtında başın bədənindən ayırdılar, Mərmərə dənizi kənarında. Sultan Səlim məlunun vaxtında başın bədənindən ayırdılar. Bu cür gəlib din qorunubdu, saxlanılıbdı. Hədisdə İmam Zeynül Abidin əleyhissalatu vəssalamdan alimlər haqqında gəlibdi ki, məktubun fil inci, müqəddəs səmavi kitablardan olan İncil kitabında Allah Teala Həzrətləri yazıbdı ki, مَا تَتْلِبُ عِلْمْ مَا لَا تَعْمَلُونَ. Elmi əməl eləməyəndən örgənməyin. Yəni, elmsiz alimdən elm örgənməyin. Alim olmaq olar, yəni elmə yələnmək olar. Amma Allah alim ba əməl adlandırır, bi əməl adlandırmır. Bi əməl alimdən, yəni elmi olub, elminə əməl etməyən alimdən təhsil almayın, dərs öyrənməyin. Təhsil almayın onlardan. Və ləmmə təəmələu bimə əlimtu. Elə ki, əməl elədi, siz də öyrəndiniz ondan. Hasan əməl eləyər öz elminə, siz də o zaman gedin elmi o alimdən öyrənin. Amma əməlsiz alimin yanında təhsil almayın, dərs öyrənməyin. Fəinnəl ilmə izə ləm yu'məl bihi, ləm yazdud sahibuhu illə kufrən. Həqiqətən elm belə şeydir ki, əgər insan elmi öyrənsə və elmin qanunlarına əməl eləməsə, o elm onda heç nə fayda verməz, məgər küfrü artırar onda. Yəni, bir adam geçsin, elm öyrənsin. Amma öyrəndiyi elmə əməl etməsin. Allah deyir, bu haramdır, haramdan çəkinmir. Allahın halalını öyrənib, haram eləyir, haramını öyrənib, halal eləyir. Allahın olmazını olar eləyir, olarını olmaz eləyir. Və Allahın haramı ilə halalında heç bir fərq qoymayan alim məgər və məgər kafir ola bilər. Ayrı bir şey çıxmaz ondan. Hədis deyir ki, فَإِنَّ الْعِلْمَ اِذَا لَمْ يُعْمَلْ بِهِ. Elm belə bir şeydir ki, əgər alim öz elminə əməl eləməsə, لَمْ يَزْدُدْ صَاحِبُهُ. Sahibinə heç bir ziyadəsi olmaz, faydası olmaz illa kufrən. Məyər küfrü artar onun, kafirliyi artar. Çün elm öyrənər, əməli olmaz, təkəbbüratı artar. Elm öyrənər, əməli olmaz, həsədi çoxalar. Elm öyrənər, əməli olmaz, paxıllığı çoxalar. Elm öyrənər, əməli olmaz, xudpəsənliyi olar, riyası olar, nifaqı olar. Harda rəzil, alçaq sifətlər var, əməlsiz alimi gələr tapar. Və ləm yazdud minəllahi illə buğdən. Və Allahdan da əziyyətdən başqa heç nə görməz. Allahın bəlasından başqa sonda elminə görə heç nə mükafat verilməz ona. Allah əməlsiz alimə bəladan başqa heç zat verməz. Bəs nəticə nədir? Nəticə odur ki, Həzrət Peyğəmbər buyurubdu. Alimun bilə əməl, kəşəzərətun bilə səmər. Əməlsiz alim, meyvəsiz ağaca bənziyər. Amma əməl eləyən alim, elminə əməl eləyən alim, bənzədilər bir ağaca. Hansı ağaca? Onun elmi həmən ağacın meyvəsi kimidir. Onun söhbəti və söhbətinə qulaq asanlar
həmən ağacın yarpaqları kimidir. O əməl eləyən alimin söhbətinə qulaq asıb əməl eləməyənlər həmən ağacın altına sərilmiş yarpaqlar kimidir, xəzallar kimidir, ot ələflər kimidir. Allah Teala öz dinini Allahdan qorxan alimlərin əliylə təbliğ eləyir. Nəticədə biz müsəlmanlar, biz şiələr, biz hüseynçilər, biz həqiqət arzusunda olanlar, həqiqi İmam-ı Zaman Əccəlallahu Teala əleyhin intizarında olanlar o alimi tanımalıyıq ki, o alim bizi İmam-ı Zamana müttəsil eləyir. O alim bizə Əhl-i Beyti tanıttırır. O alim bizi Əhl-i Beytlə aşina eləyir, Əhl-i Beyti bizə sevdirir. Əməli ilə sevdirir, təqvası ilə sevdirir, əxlaqı ilə sevdirir, elmi ilə sevdirir və Əhl-i Beytin həyatını özü üçün qanun eləyir. Əgər Əhl-i Beyt təbəllə, təbərrə, əmr bu məruf, nəhyə ənil münkər ki, İmam Hüseyn ağanın şiarı idi, yalnız və yalnız mən əmr bu məruf və nəhyə ənil münkəri diriltməkdən ötəri qiyam eləyirəm. İmam Hüseyn ağanın şiarı budur. Və alim də əməlli alim, əməli salih alim, elminə riayət eləyən alim, bu axirət zamanda məxsusən əmr bi məruf və nəhyə ənil münkərdən səva ayrı bir işi yoxdur. Yəni onun namazı da, namaz özü də əmr bi mərufdur. Namaz yığılırsan əmr bi mərufdur. Yəni öz nəfsini gözəl işə sövq eləyirsən. Haramdan ki qaçırsan əmr bi nəhyə ənil münkərdir. Yəni nəfsini çirkinlikdən qoruyursan. Dərs ki deyirsən, əmr bu mərufdir, xəlqi yaxşı işlərə dəvət edirsən. İnzar ki eləyirsən, moizə eləyirsən, çəkindirirsən, qorxudursan, nəhyə ənil münkərdir. Cəhad eləyirsən, əmr bu mərufdir. Allahın dostu ilə dost olursan, əmr bu mərufdir. Allahın düşməni ilə düşmən olursan, nəhyə ənil münkərdir. Qur'an boş yerə yəni, Aqimus salatı və atuz zəkatı və əmuruna bil məruf və nəhavna ənil münkər bunları ardıcıl zikr eləmir. Əmr bi məruf və nəhyə ənil münkərdən nə qədər ki namaz haqqında Allah-u Teala ayə nazil eləyibdir, o həddə yaxın bir miqdarda əmr bi məruf və nəhyə ənil münkər haqqında Qur'an nəql eləyir. O əmr bi məruf və nəhyə ənil münkəri dirildən, diri saxlayan alim yaxşı Allaha min ibadihil ulemanın cərgəsindədir. Allahın alim bəndələri Allahdan qorxarlar. Başqa bir misal. Nəsrəddin Şah Qacarın vaxtında İran məmləkəti xarabalıq idi, məhv olmaq üzrə idi. Hələ Nəsrəddin Şah Qacar Rıza Şahdan çox siyasətmədar, çox qüdrətli idi. Nəsrəddin Şah Qacarın vaxtında Britaniya krallığı Nəsrəddin Şahı qonaq eləyir Londona. Nəsrəddin Şah gedir Londonda, Britaniyanın kraliçası bilərəkdən çox güclü bir dənə hərbi parad keçirdir Nəsrəddin Şah Qacarın şərəfinə, yəni üzdə. Amma əslində onu ordu ilə qorxudur, təhrik eləyir. Çün Şahın zamanında ta İnqilab-ı İslam'a qədər İran ölkəsi İngiltərə istismar idarəsinin əsarətində idi. Malı da, canı da, sərvəti də, varlığı da əsiri idi, qulu idi, nökəri idi. Təqribən 200 ilə yaxın, 150 ilə yaxın, 200 ilə yaxın əsarəti olub, yəni siyasi əsarəti altında olubdu. Kraliça Nəsrəddin Şahdan soruşur. Görür ki, Şah pərt olub, İngiltərənin ordusunun əzəmətini görüb, pərt olub, xəcalət çəkir. Gülə-gülə soruşur ki, Şah sağ olsun, Şahənşahın da bu cürünə bir ordusu var, buna bənzər bir ordusu var, bilir yoxdur. Gözləyir ki, düşün ki, hə, vardır. Şah da fikirləşir ki, əgər mən desəm ki, İran Şahənşahının da bu cür ordusu var,
Bunların casusları bilirlər ki, biz məhv olmaq üzrəyik. Ordumuz filanımız yoxdur. Əgər desəm ki, yoxdur, onda da zəlil olur. Şah bunun qarşısında zəlil olur. Deyir, fikirləşmədən İslam alimləri yadıma düşdü. Dedim ki, bizim elə bir ordumuzda nəfərlər vardı ki, bir kəlmə sözü ilə bütün Britaniyanı alt-üst eləyərlər. Deyir, o nəfərlər kimlərdən ibarətdir? Deyir, o İslam alimlərindən ibarətdir. Onların orduları sərhəd tanımır. Tamam müqəllidlərini o eləyə bilər, ayağa qaldırsın, İngiliz istismar idarəsini ölkədən eşiyə tökə bilər, çıxarta bilər. Bunu İslam alimləri eləyə bilər. Deyir, burada Britaniya krallığı təhlükə hiss eləyir, qorxu hiss eləyir. Biraz da şaha mehriban olur. Biraz da şahla mülayim rəftar eləyir ki, amandı şah, alimlərlə dil bir olar birdən. İslam alimlərinin bu cür iftixarı vardı. İslam alimləri İslam dininə bu cür xidmətlər eləyiblər. Şahlar, krallar belə İslam alimlərinin mübarək vücudu xatirinə İslam qanunları ilə barışmaq məcburiyyətində qalıblar. Ki Allah'a an verdirək öz izzəti cəlalına, pərvərdigar aləm, o alimlər ki, sədrül İslamdan bugünə qədər şəriətin qanunlarını hifz eləyiblər, şəriətin qanunlarını qoruyublar, məxsusən məqam-ı müəzzəmin rəhbərini səlamət eləsin inşallah və o dünyasını dəyişən alimlərimizin başda İmam-ül Xümeyni rəhmətullahı ta'ala əleyh olmaqla ruhlarını şad eləsin, pərvərdigar aləm, dünyanın başa-baş nöqtələrində üləma-i İslamı səlamət eləsin inşallah və pərvərdigar-ı aləm İslam ümmətini, mümin, mütədəyyin insanları, zalimların şərrindən, fitnə fəsadından amanda saxlasın inşallah. Pərvərdigar-ı aləm bizləri bağışlamamış dünyadan aparmasın. Allah o həqiqi ülemanın əlinə, biz biçarələrin əlin İmam-ı Zaman ağanın əlinə müttəsil eləsin inşallah. Dualarımızın dərəcəyi qəbulu xatirinə Muhammed o Ali Muhammed'e ucalı salavat.